Akademik Milli Dram Tiyatrının meşhur aktyoru, halk artisti Ejder Həmidov her şey daxildə gözlənilməz etirafı ilə təcrübləndirib. Milli Az xəbər verir ki, her şey aparıcı Tariq Əliyevin xalq artistinə ünvanladığı Kişi Sözü filmindən sonra əməkdar artist Sənubər İskəndərli ilə aranızda sevgi olduğu barədə söz söhbətlər dolaşdı. Doğrudan mı bir kişinin tərəf müqabilinə sevgi hissi ola bilər? Sualından sonra ortaya çıxıb. Ejder Həmidov filmdə aşiq olduğu qadın obrazını canlandıran Sənubər İskəndərlini həqiqətən sevdiyini etiraf edib. Bilirsiniz necə oldu? Filmin rejissoru Cahangir Mehdiyev çəkdi məni kənara. Deməli, filmdə Qasım Solmazı sevir. Dedi ki, Əjdər, sən Sənubəri sevməlisən, yoxsa alınmayacaq, təbi olmayacaq, inanmayacağıq. Dedim Cahangir müəllim, sevmək bəyəm zakasladır, amma boynuma alıram ki, qısa müddətdə mən Sənubəri sevməyə başladım. Mənə deyin görüm, onu sevməmək olar, amma bizim sevgimiz çox qısa müddətli oldu. 3 ay. Film qurtaran kimi Sənubər xanım öz yoluna, mən öz yoluma. Sevgi də bitdi.